Salam, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkib sizə təqdim edirəm. Xırdalan şəhərində Heydər Parkının yanında yerləşir. İlk növbədə mətbəxindən çəkiliş başladıq. Granit olan hissələr isti döşəmədən ibarətdir. Belə bir geniş mətbəxi var. Yer çəkən bir mənzildən ibarətdir. Burada belə bir eyvanı yerləşir. Stipolun xəttini görürük. Kombi aparatı, qazın sayğacı və Heydər Parkı. Belə bir eyvanı var. $89 kvadratdan ibarətdir. Təmirdən sonra mənzildə yaşayış olmayıb və yer çəkən bir mənzildir. Mənzilimizin giriş hissəsini görürük. Giriş qapısı seyf qapıdan ibarətdir. Girişdən sağda geniş şkafda yığa bilərsiniz. Burada yerləşir qonaq otağı. Tavanda əl işlərini görürük. Bu otaqdan da eyvana çıxışı var. Tam yaşayışlı bir binadan ibarətdir. Burada yerləşir 3-cü otaq, 2-ci otağımız. Hər biri otaqlar genişdir. Kombi aparatı, radiatorlar quraşdırılmış şəkildədir. Burada da 2-ci eyvanı yerləşir. Tam şəkildə təmir olunub. $89 kvadratdır. Qiymət 125.000 manatdan ibarətdir. Real alıcılara endirim nəzərdə tutulub. Burada isə yerləşir sanitar qovşaq. Bütün aksesuarlar quraşdırılmış şəkildədir. Asma tavanla yığılıb. Burada isə yerləşir uşaq yataq otağı. Linkdə nömrə qoyulacaq, həmin nömrə ilə əlaqə saxlayırsınız. Bu vaxtda digər evlərlə, mənzillərlə bağlı sizə ətraflı məlumat veriləcək. Kanalımıza abunə olursunuz, videolarımızı bəyənirsiniz ki, yeni evlər, mənzillər çəkdiyi üçün sizə bildirişlər gəlsin. Yeni evlərimizlə, mənzillərimizlə tanış ola biləsiniz. Yerləşmə yeri də çox əla bir yerdədir. Düz Heydər Parkının yanında yerləşir. 14 mərtəbəli binanın 9-cu mərtəbəsində yerləşir mənzilimiz. Işıqlı bir mənzildir. Və şəhərə gedən başda binanın tam yanından hərəkət edir. Bugünə bu qədər, sağ olun.